siz xəbərlərə 100% təbii doğma çay, azərçayın baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, Cənubi Qafqazda sül prosesi ətrafında qarşıdurma maksimum həddə çatıb. Dünya nəhəyləri Azərbaycan və Ermənistan arasında yekun sül sazişinin imzalanması ilə bağlı kəskin ziddiyyətlər içərisindədirlər. Bir tərəfdə Cənubi Qafqazda sül prosesinin uğur qazanmasına, digər tərəfdə bunu həngər olmamağa çalışır və bu sül brazes ətrafında yaranmış situasiyanın daha da gəlizləşməsinə yol açır. Amerika bəqərl, Xanavi qazlar sür və zavidliyin bərqərar olmasında maraqlı olduğunu qətiyən gizlətmir. Ona görə də Ermənistanə müxtəlif istiqamətlərdən təzyiqlər göstərilir və müəyyən vədlər verilir. Rusiya və Fransa hazırda yekunsuz danışıqların qarşısında əsas əngəlləyici faktor rolunu oynayır. Belə vəziyyətdə başinyana hakimiyyəti çarbaz zərbələrin hədəfinə çevrilmiş kimi görünür. Onda qeyd etmək lazımdır ki, Ermənistan cəmiyyətində indi Paşinyan hakimiyyətinin gələcək taleyi ciddi şəkildə müzakirə olunmağa başlayıb, çünki Rəsmirvan nə Amerika və Qərbin, nə də Rusiyanın gözləntilərini tam qarşılay bilmir. Asas səbəbsə, regional sürprizləsi ilə bağlı qarşıdurma mühitində tam dəlügəzdilik təminatı ala bilməməsindən qaynaqlanır. Məsələ ondadır ki, Amerika və Qərb Paşinyan hacmiyyətindən ən qısa zamanda yekunsuz razşinin imzalanmasını tələb edir. Əvəzində baş nazir Nikol Paşinyana və onun ailəsinə dəlügəzdilik təminatı vəd edir. Yəni Amerika və Qərb Ermənin baş nazirə qorxma, biz səni və ailəni qoruyarıq mesajı verir. Rəzmirəvan Rusiya vəkilindən uzaqlaşmaq təlimatını yerinə yetirə bilmədiyi üçün təhlükəsizlik təminatı Ermənistanə aid olunmur. Ancaq Rusiyası Ermənistanə qarşı bunun heçsinə yönəlik təzriqlərlərnə də digərcədir. Kremlin rəsmi iravandan sülh prosesini pozmağı tələb edir. Buna paralel olaraq regional qarşıdurma Ermənistanə əlavə təhlükəsizlik təminatı verir. Halbuki bu təminatı heç bir halda Paşinyan hakimiyyətinə aid etməyə vəs göstərmir. Planlaşılır ki, Paşinyan hakimiyyəti hazırda çıxılmaz vəziyyətə düşüb. Həm Amerika və Qərbin, həm də Rusiyanın bir-birinə ziddələri yeni yetiriləcəyi təqdirdə hər iki tərəfin hansız zərbələrinə məruz qalacaq. Son nəticədəsə Ermənistanda hakimiyyətindəyişməsi qaçılmaz olacaq və bu baş nazirin Nikol Paşinyan üçün birbaşa təhdid deməkdir. Beyanlaşdırılır ki, Amerika və Qərbi baş naziri Nikol Paşinyanın siyasi taleyə gedi yan maraqlandırmır. On Ermənistanda hakimiyyətə gətirən beynəlxalq güc Amerika və Qərbin strateji hədəfi olan Cənubi Qafqazda sülh prosesinin uğuru barədə düşünür. Baş naziri Nikol Paşinyanın əsas missiyası məz yegünsüz razılaşmanın imzalanması ilə yatmış olacaq. Bundan zura Amerika və Qərb Rusiyanı Cənubi Qafqazdan tamamilə sıxışdırıb çıxarmaq şansı qazanacaq. Erməni baş nazirin və ailəsinə isə Ermənistandan Cənada təhlükəsiz həyatı təmin ediləcək. Rusiya isə bunun tam əksinə, Paşinyan hakimiyyətinin tam şəkildə dəyişdirilməsinə çalışır. Ermənistan da Kremlinə bağlı siyasi qüvvələrin yenidən hakimiyyətə qayıtmasına cəhd göstərir. Yalnız bu halda Kremlin yekunsuz razılaşmanın imzalanmayacağına və Rusiyanın regionda öz mövqelərini qoruya biləcəyinə rəğayn ola bilər və bu baxımdan Paşinyan hakimiyyəti Rusiyaya dəqiq yəni lazım deyil. Buradan belə nəticə çıxarmaq olar ki ki əslində, həm Amerika və Qərb, həm də Rusiya baş nazir Nikol Paşinyanın qələmini qırıb. İstərlərlə aldı Erməni baş nazir uzun müddət hakimiyyətdə qalmaq şansına sahibdir və bu baxımdan indi hər şeydən əvvəl özü barədə düşünmək məcburiyyətində qalıb. Ona görə də baş nazirin Igor Bojinyan hazırda ən vacib variantdan birini seçmək məcburiyyətindədir. Yerd-Erməni yəni, baş nazirinin qarşısında Ermənistanın və özünün şəxsi maraqları arasında seçim variantları durur və onun hələliyəm özünü həm də ailəsini xilas etmək barədə düşündüyü barədə müxtəlif məlumatlar yayılmaqdadır. Son məlumatlara görə Erməni baş nazir hökumət üzvləri və hakim partiyanın deputatları ilə qapalı toplandı keçirib. Həmin toplantıda Brüsselə görüşünün nəticələri detallı şəkildə müzakirə olunub. İddialara görə baş nazir Nikol Paşinyan Rusiyanın sürprizisəyə yönəlik mövqeyinə doğmadan Brüsselə görüşündə əldə olunan nəticələrin böyük əhmiyyətindən danışıb və bununla da şəxsi təhlükəsizliyinə verilən təminatlara daha çox önəm verildiyini sezdirib. Ermənistan mətbuatına gəld diplomatik mənbərlərindən sızan məlumatlarda isə baş nazir Nikol Paşinyanın əvəzinə yeni siyasi lideri rəftarışlarının artıq başlandığı iddia olunur. Hind-Amerika və Qərb üçün Cənubi Qafqazda sürpriz prosesi ilə yanaşı, Erməni baş nazirin əvəzlənməsi əsas vəzifəyə çevrilib və bunun olduqca ciddi səbəbləri də mövcuddur. Ermənistanda nəşr olunan basqədit iddia elir ki, Azərbaycan və Ermənistan arasında yekun sülh müqaviləsinin imzalanmasından maraqlı olan qəbzi siyasi dairələr bütün variantları hesablayırlar. Onlar əminlər ki, sənədin imzalanmasından sonra baş nazir Nino Başinyanın hakimiyyətdə qalması demək olar mümkün olmayacaq. Onun özü də ailəsi də hələ hakimiyyətdə daim təhdid altında qalacaq. Ona görə indidən onu əvəziyəcək Qərb'in yeni namizədi üzərində düşünməyə başlayıblar. Bəzi məlumatlara görə Amerika və Qərb artıq bir neçə mümkün namizədlə bağlı müzakirələr aparır. Onların sırasında başın yan hakimiyyətinin təmsilçiləri də olmamış deyil. Rusiyalı idarəgimi danlanan Ermənistan dəlğəcəsi Jurazın katibi Armen Grigoryan əsas namizədlərdən biri sayılır. Eyni zamanda Amerika və Qərbin ələ siyasi zəhnəyə çıxarmadan arxa planda saxladığı amizədin də olduğu bildirilir. Belə anlaşılır ki, baş nazir Nikol Başinyan üçün yolun sonu artıq görünməyə başlayıb. Amerika və Qərb üçün indi Ermənistan baş nazirinin yekun sürsazçına imza atması tamamilə yetərlidir. Bu nələrikdən sonra baş nazir Nikol Başinyan Amerika və Qərb qarşısında eləcə siyasi səhnədə öz misiyasını sona çatdırmış olacaq və ailəsi ilə birlikdə Qərb bölgələrinin birində verilən təhlükəsizlik dəminadı altında həyatını davam etdirmək barədə düşünəcək. Moskvada da bu mövzuda müzakirələr aparılır. Bu arada da bildirilir ki, kollektiv Qərb Ermənistan'da anti-Rusiya əhvalı görüylür. Bunun üçün Amerika mərkəzi kəşfiyyat idarəsinin təsir agentlərindən istifadə edir. Onlar anti-Rusiya vəliyyətini Moskvanın Cənubi Qafqazdan çıxarılmasına sürətləndirmək cəhdi kimi deyil, Erməni maraqlarının müdafiəsi kimi təqdim edir. Rusiya kimyətinə yaxın ekramas.org sayt yazır ki, Ermənistanı Moskvaya qarşı qızışdıranlar Gürcüstanla 5 illik mübaribədə Miqail Saqaşvinin Amerika lağalarının özlərini necə apardıqlarını unutmamaldılar. Hər şey şifahi bəyanatlarla və NATO gəmilərinin neytral sulara kiçik si bir səyahəti ilə məhdudlaşdı. Paşinyan iqtidarının Rusiyana strateji əməkdaşlığı dayandırmağa, rəqabətdən çıxmağa hansı qüvvələrin sövq elədiyi məlumdur. Bu addımlar Ermənistanın maraqları üçün fəlakətli nəticələr doğuracaq. 5-ci qavan güc strukturlarında Moskvaya nənəmkədajlı qurjuna zadi qalanlar deyil, Vaşinqtonun sifariş verdiyi musiqiə rəqs edilənlər də Yarpaşin yana Zeneniskinin yolu inanc etməyi və ölkəmizi Rusiyanın naturasında hesablaşma meydanına çevirməyi təcərrübə edir. Bir müddət əvvəl Xristian Demokratlar Partiyasının lideri politoloq Nevenjirin yana açıq şəkildə bəyan etmişdi ki, Hajimiyad Universitetlərindəki rus dili professorları eyni zamanda bütün rus dili ziyalıları oradan uzaqlaşdırmaldılar. Rejim Ukrayna fəlakətindən dərs almaq istəmir. Kollektiv Qərb elimənsanında bunun təkrarlanması üçün zəminləri fəal şəkildə yaradır. Si agentlər isə bu işin üzərində çox çalışırlar videomun sonuna qədər izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Əlbəttəcə bu cür videolarımızın yenə də davamı olacaq. Bunun üçün sizə videonu maksimum şəkildə bəyənməyi və yazmağı da unutmayın. Növbəti daha aktual ölkə və dünya xəbərləri ilə yenidən görüşmək ümidiylə hər Allığ deyirəm. Xəbərləri 100% faiz, təbii doğma çay, Azərçay təqdim etdi.